Azərbaycan Xalq Cəbhəsi Partiyasının bir neçə üzvünün saxlanıldığı bildirilir. Bu barədə partiyanın sədri Əli Kərimli Facebook səhifəsində paylaşım edib. Cəbhəçilər Ədliyyə Nazirliyi qarşısında etiraz edir. Etiraz edənlərdən Azərbaycan Xalq Cəbhəsi Partiyası Səbail şöbəsinin sədri Ceyhun Novruzov 30, Azərbaycan Xalq Cəbhəsi Partiyası Suraxanı şöbəsi Gənclər Komitəsi sədri Səhlədar İskəndərli isə 25 sutka müddətinə inzibati qaydada həbs edilib. Ağdaş rayonundan partiyanın Ali Məclis üzvü Məzahir Rəhimovu rayon polisi bugün saxlayıb. Ağdaş rayon şöbəsinin sədri Qorxmaz Əbdürrəhimov polis şöbəsinə gedərək Məzahir bəydən xəbər almaq istəyib, lakin onun özünü də polisdə saxlayıblar. Sonra da Məzahir bəyi 10 sutka inzibati qaydada həbs, Qorxmaz müəllimi də 100 manat cərimə ediblər, deyə Əli Kərimli bildirib.